Yüpl Yumuşaq toyuq kotletləri hazırlamaq üçün 300 qram toyuq ətini, soğan, sarımsaq, mayonez və duzu blenderdən keçirdirirəm. Tam məcun halına gələnə kimi qarışdırıram. Suxarığa batırıb kotlet formalarını verirəm. Düzəltdiyim kotletləri qızğın yağda hər iki tərəfi qızarana kimi bişirirəm. Qızarmış kotletlərimi isə salfetin üzərinə düzürəm ki, artıq yağları çəkilsin. Başqa bir qabda isə halqavari doğradığım kartofları sarı kök və duz ilə yaxşıca qarışdırıram. Qızğın yağda hər iki tərəfi qıpqırmızı qızarana kimi bişirirəm. Süfrəyə verdikdə isə soğan, kişniş və sumağı qarışdırıram. Bu reseptlə tökətinin mütləq yoxlamalısınız. Çox dadlı alınır, yup yumuşaq alınır. Videonu bəyəndinizsə, like etməyi və səhifəmə dəstək olmaq üçün izləməyi unutmayın. Hazırlayacaq olan hər kəsə noş olsun.